Azərbaycanda benzinin və dizelin qiyməti qalxdıqdan sonra çörəyin də bağlaşacağı ilə bağlı iddialar var idi. Artıq çörəyin çəkisində azalmalar müşahidə olunur. Bugün səsləndirilən iddialardan biri də çörəyin qiymətin 5 qəpik bağlaşacağıdır. Azərbaycanda çörəyin qiyməti 5 qəpik bağlaşacaq. Ölkə TV xəbər verir ki, bununla bağlı son xəbər azın sualını cavablandıran iqtisadçı ekspert Akif Nəsirli bildirib ki, əgər çörəyin çəkisi azalıbsa, bunun özü qiymət artımı deməkdir. Hazırda bütün məhsullarda olduğu kimi çörəyin də maya dəyərində, yəni daşınmasında xərclər artıb. Həm də ərzaq buğdasının ixalçısıyıq. Dünya bazarında da ərzaq buğdasının qiyməti artıb. Bizim ehtiyatlarımız olsa da dünya bazarını izləyən sahibkarlar onun psixoloji təsiri altında unun buğdanın qiymətini qaldırırlar. Bunların hamısı çörəyin qiymətinə təsir edir. Çörəyin qiymətinin artma ehtimalı böyükdür. Düşünürəm ki, bugünkü şəraitdə çörəyin qiyməti bahalaşacaq. Çörəyin qiymətinin qalxması iqtisadi əsasları var. Amma çörəyin qiyməti dövlətin rəsmi nəzarətində olmasa da digər inzibati yollarla çörəyin qiymətinin qalxmamasına çalışılır. Hatırlayırsınız ki, idxal buğdasını əlavə gəlir vergisindən azad etdi. Ona görə də bugün çörəyin qiymətinin qalxması onun qiymətində təzahür edib.